her bir insan için onun milli mensubiyeti onun gurur menbaidir. Ben hemşe fahretmişim. Bugün de fahrederim ki ben Azerbaycanlıyım. Gözlerimde açılı bu milletin seheri, senin adınla bağlı bu halkın her zaferi. Kademin değen yerde sehralarda gül açtı. Her bir halk tarihin bütün dövrlerinde ağıllı, zekalı, müdrik insanlara büyük ihtiyaç duyur. Belə şəxsiyyətlərdən biri də ümumi lider Heydər Əliyevdir. Azərbaycan xalqı xoşbəxtdir ki, ona Heydər Əliyev kimi müdrik siyasi xadim rəhbərlik edib. Heydər Əliyev elə bir şəxsiyyətdir ki, o xalqı ilə hər zaman bir yerdə olub. Sevinci ilə sevilib, kədəri ilə kədərlənib. Onun amalı və əqidəsi isə dəyişməz olub, tutduğu yoldan dönməmək. O həmişə, mən qalan ömrümü öz xalqıma həsr edəcəyim deyirdi. İnam elə bir nemətdir ki, onu insan ancaq özü qazanır. Öz ağlı, zəkası, xalqsevərliyi, ləyaqəti, şərəfi, əməli, hünəri ilə ehtimad nərdivanının ən uca zirvəsinə yüksəlir. Heydər Əliyev kimi. O, 1923-cü il Azərbaycan Respublikasının Naxçıvan şəhərində anadan olmuşdur. Azərbaycan Sənaye İnstitutunda, daha sonra Azərbaycan Dövlət Universitetində təhsil almışdır. Təhsilini başa vurduqdan sonra müxtəlif dövlət vəzifələrində çalışmışdır. 1993-cü ildə Azərbaycan Respublikasının prezidenti seçilmişdir. 1998-ci il oktyabrın 11-də keçirilən seçkilər zamanı yenidən Azərbaycan Respublikasının prezidenti seçilmişdir. Heydər Əliyev prezident olduğu müddətdə böyük kişilərə imza atmışdır. Əsim müqaviləsi, Konstitusiyanın qəbulu və s. buna misal ola bilər. Ömrünü xalqına həsr edən, dövlət üçün misilsiz xidmət göstərən rəhbər heç vaxt unudula bilməz. Əgər uşaqlar səmaya baxarkən ulduzları seyr edə bilirlərsə, günəşin göy üzündə necə parladığını görürlərsə, öz torpaqlarında heç nədən, silah səslərindən, müharibələrdən qorxmadan oynaya bilirlərsə, o ölkə azaddır. O uşaqlar xoşbəxtdir. Müstəqil dövlətimiz uşaqlar üçün, gələcəyimiz üçün ən böyük mirasdır. Heydər Əliyevin müstəqil dövlətimiz üçün gördüyü işlər danılmazdır. İllər keçməsinə baxmayaraq, Azərbaycan xalqı öz klasiklərini unutmur, daim onu ehtiramla yad edir. Heydər Əliyev 2003-cü il dekabrın 12-sində vəfat etmiş, dekabrın 15-i Bakıda, Fəxri Xiyabanda dəfn olunmuşdur. Bugün Azərbaycanda Heydər Əliyev erası İlham Əliyevin şəxsində uğurla davam etdirilir. Müasir və gələcək Azərbaycanın bir yolu var, Heydər Əliyev yolu. Bu yolun doğru yol olduğunu 44 günlük vətən müharibəsi və qələbəmiz bunu bir daha sübut etdi. Şah alınan gün, prezidentimiz cənab İlham Əliyev atasının məzarını ziyarət edir və söyləyir. Ata, mən sənin vəsiyyətini yerinə yetirdim. Qarabağ bizimdir. Qarabağ azaddır. Bəli, bax budur Heydər Əliyevin Azərbaycan sevgisi.